Balakən rayonunun İvanovka kəndində həyətyanı ev satışa çıxarılır. Torpağın ərazisi 15 sotdur. Həyətində su kaçalkası var. Kaçalka istək haldadır. Ayaq yolusu. Qazın işığın sayğacları qoyulmuşdur. İnternet xətti var. Girəcəkdə evin mətbəxtidir. Hamamı ayaq yolusu genişdir. Təmirlidir. Girəcəkdə sol tərəfdə qonaq otağı. Qonaq otağı da genişdir. Sağ tarafta yatak otağı. Yine yatak otağı. Demek ki 3 yatak otağı. Bir qonaq otağından ibarətdir. Yəni otağın bir bağlıdır, hal-hazırda evdə yaşayış yoxdur. Qeyd etdiyim kimi torpağı 15 sotdur. Qiyməti 30 min manata təklif olunur.